Hər kəs salam dostlar, kanalıma xoş gəlmişsiniz. Bugün universitet konseptinin davamı üçün bugün Bakı Salon Universitetinə və hazırda həyətdəyəm və bugün təbii ki yenə klassik olaraq tək olmayacağam. Bugün yanımda Murad var. Qısaca özünü təqdim edə bilərsən? Mən də hər kəs salamlayıram. Universitetin tələbəsiyəm. Özümü qısaca təqdim edeyim. Sadiqov Murad, 3-cü kurs tələbəsiyəm. Beynəlxalq münasibətlər və regionşünaslıq fakültəsi. Bugün Hüseynlə bir yerdə bizim universitetdə gəzəcəyik. Fərqli məqamlar olacaq. Qısaca universitetdəki o vəzifə desək, onu da insanlara bildirir məncə. Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin universitet üzrə sədri kimi hal-hazırda da fəaliyyət göstərirəm, həm də normal tələbə. Yəni, bildiyiniz kimi bu video abituriyentlərə faydası olur, həm tələbələr də bu videonu izləyir. Videonun daha doğrusu konseptin davamı gəlməsi üçün like eləməyə və fikirlərinizi videonun altına yazmağı unutmayın. Nəyə videomuzu keçək? Keçək. Keçək. Hazırda içərdəyik və mən Muraddan klassik olaraq birinci iki suallarımı onu verəcəm ki, universitet haqqında nə deyə bilərsin ilkin məlumat olaraq, tarix haqqında və ya yəni bir qısım neçə il oxuyurdun? Mən öcə 3-cü ildir, 2016-cı ildən universitetdə. 3 ildir təəssüratlar nədir, universitet haqqında nə deyə bilərsən, qısaca buyur. Belə desək, universitet 1946-cı ildən əsas qoyulub. O dövrdən tam 73-cü ilə qədər xarici dillər universiteti ilə, yəni bitişik bir formada, yəni tələbələri qəbul ediblər, tədris təhsil proqramı tətbiq olunub. 46-dan 73-cü ilə qədər proses davam edib, sonra 73-cü ildən ta ki 2000-ci ilə qədər Kamal müəllimin rektor təyin olunmasına qədər ayrılıqda, sonra 2000-ci ildə artıq Slavyan adı təsis olunub və o dövrdən ta ki indiyənə qədər tələbələrin qəbulu olur. Bəli, və bu, belə deyim ki, çox dəyərli məlumatlardır. Yəni, bu Slavyan Universitetində hazırlaşan biri varsa aramızda bu məlumatları ağlınızda indidən saxlaya bilərsiniz. Və hazırda belə bir çox, necə deyim, dəyərli yerdir hazırda. Bura qısaca demək istəsən, haradır bura? Bura, göründüyü kimi milli qəhrəmanlarımızın və şəhidlərimizin şərəfini hazırlanmış bir coşədir. Sizə də belə, onsuzların kadrda böyük etmələr toplanda görürsünüz, amma mən sizi yenidə belə göstərim. Bu, yəni, fərqli bir şeydir, həqiqətən bəlkə də hər universitetdə olmur, amma belə, yəni, olması çox mükəmməldir, çox da qəşəndir. Hazırda da ümumi sizə belə göstərmək istəyirəm, Kaldordayaq universitetin Kaldordayaq ilk təəssüratda onu deyə bilərəm ki, qəşəng universitetdir, yəni, biraz kiçik universitetdir əslində, amma qəşəng universitetdir. Nəyəsə videomuz davam edir, indi keçək biraz fərqli yerlərə, fərqli məlumatlara. Hal-hazırda biz əsas korpusdayıq və bizim ikinci korpusumuz var. Bu arada da oradan, yəni də o demək olmuşam, keçən videoda kimi əsas korpusdayıq hazırda. İndi isə üst mərtəbələrə qalxırıq və liftimiz olduğu halda yenə mən pləkandan çıxmaq istəyirəm, hər universitetdə hər bir mərtəbənin daha dəqiq görməyiniz üçün pləkandan istifadə edəcəyik. Amma belə liftimiz də var, yəni rahat ola bilər. Yaxşı, onda keçək. Murad, indi yenə səndən klassik olaraq bir klassik suallarımızdan birini verəcəm. Universitetin ən sevdiyin tərəfi nədir? Mənfi müsbət cəhətlərin nədir sənin üçün və ya ümumi tərəfdən desən? Mənfi müsbət tərəfləri universitet haqqında məlumat qısaca. Belə desək, indi bəlkə də fikirləşərsiniz ki, tərifləyir universitetə mənfi xüsusiyyət yoxdur, amma elə deyil. Mənfi xüsusiyyət sözün açıq, yəni mən ağıma gətirə bilmirəm. Daha çox müsbət xüsusiyyətlər gəlir ağlıma. Bu da əlbəttə, bu da təbii ki, yəni yaradılan rahatlıqlar deyim. Məsələn, adi tələbə üçün lazım olan bolluq olmalıdır. Həm imtahanlar üçün, həm imtahanlarda xaricdə 500 min nüsxədən, növdən ibarət kitabxanamız var. Yəni kitabların olduğu kitabxanamız var. Mükəmməl, 500 bu da, min. Bu da bizə böyük rəqəm dəqiqətən. Təbii ki, təhsil kitablardır deyə, bizə yaradılan kitabxanadır deyə. Yəni, ümumi həm dekanlıq tərəfindən, həm rektorluğun, yəni tələbələrə göstərdiyi qayğı mən baxıram belə tələbə kimi mənə yaradılan, tələbələr yaradılan bir üstünlükdür. Belə müsbət tərəfləri deyirsən ki, çoxunluq təşkil edir. Bəli, çoxunluq tərəfləri. Yaxşı, biz qısaca, biraz dürüst olsaq, səncə universitetin mənfi tərəfləri nədir sənə görə? Belə kiçik çaplı nə olsa bir tələbə kimi vardır. Fret. Daha geniş olsa, daha sərfəli olsa daha yaxşı olar deyə düşünürəm. Ama universitetdə bir dənə fretdir, mənfi olsun. Deməli, universitetdən razı salı sizdir. Universitetdən razıyam, ona görə də magistr dərdə fikirləşirəm.
təhsilini davam etdirir. İnşallah uğurlu olar, mükəmməl olar. Təəssüratlarım hələ ki çox müsbət gedirməyimdir. Universitetdə gördüyüm qədər ildə, yəni yaxşı universitetdə hələ ki, yəni görünüş olaraq məlumatlanıram bu haqqında sizlərlə bərabər, mən də həmçinin. Çox gözəl məlumatlardır. İndi isə bizə hara aparsan, hara gedək? İndi isə axırıcı biz gəldik 5-ci mərtəbəyə. Bura haradır məsələn? Belə göstərim sizə. Gülşələr. Məsəl üçün yazılıb, müasir Yunan dili və mədəniyyət mərkəzi falan. Mən bunlarla bağlı biraz məlumat vermək istəyirəm. 46-cı ilə əsas qoyulub, 73-cü ilə qədər dillər, xarizmlər, ümumiyyətlərdən birlikdə olub. Hər ki, 2000-ci ilə qədər. 2000-ci ilə qədər ümumiyyətlər hal-hazırda da palyakçı və digər slagan ölkələrinin nümayəndə heyətlərinin də məlumat təhsasında dillər tədris olunur. Bunun üçün slavyan dilləri tədris daha çox, daha çox tətbiq olunur. Slavyan ölkəsinin adı orada qeyd olunur. Ümumi dillərin adı kimi slavyan seçilir. Sırf bir ölkəndir də. O vaxta qədər rus dili və ədəbiyyatın müəllimliyi Məzəfət Allahxanovlarla universitet kimi mövzu olub. Bundan sonra... Yəni bu məlumatları aldığınızı saxlayın. Mən də sizlər kimi həmçinin dediyim kimi məlumatlanıram. Neysə, videomuz davam edir. Və ümid edirəm ki, səsim yaxşı gəlir inşallah, çünki bura biraz səsküydür. Bəli, belə şeylər ola bilir arada. Fet haqqında deyə biləcəkdə əslində bir şey yox. Murad, sən yəni burada oxursam, bu fet haqqında nə deyə bilərsən bizə, mənə, millətə? Sözün açığı, boş vaxtlarda yəni vaxtı keçirmək üçün yəni təbii yaxşı. Təbii ki, belələ olsun. Tələ ayaq olur, yəni bunun üçün nəzərdə tutulub. Yeməklərin gigiyenik qaydalara ekstra nəzarət olunur və təbii ki, bu nəzarət olunmalıdır da. Əlbəttə, bununla da yetinlaşmır. Bufet yəni kifayət qədər böyükdür. Yəni, rahat boş vaxtlarda, tənəfüslərdə gəlib burada əyləşmələr istədiyiniz yeməkdir. Qiymətlər var əslində, razısınız, yəni ümumi tələbələr qiymətlər, bəzi şeylər var, yəni hazır məhsullar var ki, bu çöldə satılan marketlərdəki qiymətlərdən bir o qədər də fərqlənmək. Cüzi bu müsbət tərəfdir, yəni müsbət tərəflərində incə detallar ki var, bunlar müsbət şeylərdir, məsəl üçün mənə görə. Bu da müsbət cəhətlərdən biridir. Bura biraz səsküylü oldu, bu kadr biraz narahat ola bilərsən, qulaqlar dostum, ona görə özür istəyirik. Hazırda da biz təbii ki çayımızı içirik. Fettdən kadrımız... Vasitəmiz. Yəni, bizim üçün biraz vasitədir. Neysə, videomuz davam edir, izləmədə qalın. Salam, necəsin? Çox sağ olun, yaxşınız. Adınız necə oldu? Rıçan. Siz indi burada döner işinə məşğulsuz deyirsən müfəttə. Necə də tələbələrlə aranız, yəni işinizin çətinliyi, qısaca nə deyə bilərsiniz? Şükür Allah, hər şey qaydasındadır. Yaxşı. Hər şey yaxşıdır mı? Qaydasındadır. Hər necə tələbələr? Hər bir şey qaydasındadır. Köhnə bir yavul demədim, hər şey təzir. Bir sözlə hər şey qaydasındadır. Tələbələr sizə çətinliyi çəkdir mi? Yox, şükür Allah, normal. Hər şey yaxşı. Onlar əla, sizə uğurlar, təşəkkür edirəm. Bu da bizim liftimizdir. Neçəncə mərtəbəyə girdik? Mənfi birə düşür. Mənfi birə düşür. Bir də saxbaldan lifti. Görək kim qarşılayabiliriz. Sağ olun, iki kümə. Deməli, Murad. Yox, icazı verir misin? Hər koridorda diqqətimi çəkən, yəni hər tədris mərkəzinə uyğun burada, belə deyim, şəkillərin, yəni kiçik köşələrin şəkillərinin olmasıdır. Məsələn, burada nə idi? Rusiya mədəniyyətinin tədris mərkəzi ilə bağlı məsələn burada məlumatlandırıcı şəkillər, bilgilər, məlumatlar var. Demək olar ki, koridorlar, yəni gördüyünüz bu stildədir, yəni oxşardır bütün koridorlar. Məsələn, 5 mərtəbədən ibarət idi deyəsən var, Murad. Hə, 5 mərtəbədən ibarət olan Bakı Slavyan Universitetinin koridorları oxşardır, onsuz da böyük ehtimalla video daxilində də gördünüz kadrlardan. Müəyyən qədər göstərməyə çalışdım. Müəyyən qədər, əlbəttə, əlimdən gəldiyi qədər göstərməyə çalışan videolar çəkirik. Murad, indi sənə bir sualım daha var. Bakı Slavyan Universitetinin digər universitetlərindən fərqləndirən xüsusi özəlliyi varmı? Varsa nədir? Və ya sənə görə və ya ümumi bir özəlliyi varsa nə deyə bilərsən? Belə desə, Bakı Slavyan Universiteti digər Slavyan xalqları ilə, digər Slavyan dövlətləri ilə əlaqələrinin sıxlığı ilə seçilir digər universitetlərdən. Belə desək,
diplomatiya ilə bağlı böyük adımların atılması, belə desək, tədbirlərin keçirilməsi səviyyəli mütəmadə olaraq bizə bizim universitetimizə qonaqlar gəlir, hansı ki, Slovenya ölkələrinin səfirləridir, ya konsolluğundan nümayəndə yerində burada iştirak edilən tədbirlərdə. Yəni, bununla bağlı, belə desək, digər universitetlərdən əsasən xarici ölkələrlə əlaqələrinin sıxlığı baxımından digər universitetlərdən məhəlləcəli əsas göstərici, yəni fərqləndirən xüsusiyyəti bundan ibarətdir. Nəhayətində təkrardan universitetimizin həyətindəyik və artıq videonun sonuna gəlib çatdıq. Sadəcə təəssüratlarımı bölüşməli olsam, getdiyim universitetlərə nəzərən pis universitetdir. Əslində, belə baxanda ölkəmizdə heç pis universitet yoxdur, xarici olaraq, daxil olaraq da. İndi təbii ki, bəzi universitetlər var. Amma qəşəng universitetdir və tələbələr də, keçən videomda dediyim ki, bu universitetin tələbələri də istedanlıdırlar, səmimidirlər, gülər üzdürlər və s. və s. və məlumatlandım da Muradın sayəsində universitet haqqında. Mənfi düşüncəm elə də çox olmadı, mənfi tuta biləcəm nöqtələr də elə olmadı, hər şey qaydasında oldu. İndi Murada söz verəcəm, amma ondan əvvəl yenə də klasik olaraq, standart olaraq, konseptimizə uyğun olaraq mən bu universitetin, Slovenya universitetinin 10 üzərindən xalım. 8 xaldı, 10 üzərinə 8 xal verirəm, məncə bu universitet, bu xala layiqdir. Bu qədər, qısaca son olaraq Murad sənin öz fikirləri və alaq. Mən də öz minnətdarlığımı bildirəm sənə, yəni bizim burada oldum. Yəni, mənə gəlir, yaxşı vaxt keçirdik, həm universitetdən bağlı danışdıq, yəni yaxşı oldu məncə. Mən istirahat edəcəm, sən hiç yorulmadım. Faydasında dər şey. Sən yormadımsa, mənə də xoş yo, oldu. Yox, əksinə. Bizi xoş təəssüratlar da yaratdığımız üçün sənlə. İnşallah videonu bəyənərsiniz, bəyəndinizsə like eləməyi və fikirlərimizi də aktaraya qismini yazmaq unutmayın. Bəyənməyi unutmayın. Və bizi Instagram hesablarımızı da takip edəməyi unutmayın. Bu qədər, özünüzü yaxşı baxın, digər videolarda görüşənə qədər. Hələlik.